آياته ويزكيهم ويعلمهم الكتاب والحكمة وإن كانوا من قبل لفي ضلال مبين وآخرين منهم لما يلحقوا بهم وهو العزيز الحكيم ذلك فضل. Açılışında iştirak edən bütün bax burada binə sakinləri var. Allah sizləri də var eləsin. Allah sizləri də qorusun. Və artıq biz bu açılışı biz yerinə yetirməliyik. Və istəyərdim ki, şəhidimizin atası Elvan müəllimlə birlikdə eləyə bilərik. Sən də qurur, sən də vüqar, şöhrətinlə, qüdrətinlə, bütün dünya səni duyar. Şöhrətinlə, qüdrətinlə, bütün dünya səni duyar. Bayrağımızı alqışlarla dalğalandırmışıq və dalğalandıracağıq. Qürurla, alqışlarla gəlin. Sənə qurban olan canlar, vətənimi sevənlərdir, vətənə can deyənlər.